Yəqin sizin də ətrafınızda internetdən yaxşı pul qazanan, amma bunu necə qazandığını deməyən dostlarınız var. Amma narahat olmağa dəyməz, bu buraxılışda internetdən pul qazana biləcəyiniz 5 sayt haqqında sizə məlumat verəcəm. Azərselin təqdimatında Tech Help-ə baxırsınız. Bizə pul qazanmağa imkan yaradan ilk saytımız teespring.com-dur. Bu sayt print-on-demand məntiqi ilə çalışır. Yəni, trenddə olan mövzu, şəkil, mem ilə bağlı qısa zamanda t-shirt, keys, dekorativ əşya hazırlayıb öz mağazanızda sata bilərsiniz. İstənilən bir dizaynda məhsul hazırlayırsınız, qiymətini müəyyən edirsiniz, sayt isə sizə özü bir domendə səhifə yaradır, məhsulu hazırlayır və siz əlinizi heç nəyə vurmadan çatdırılmanı edir. Burada sizin etməli olduğunuz tək şey dizaynı vermək və hazırlanan məhsula müştəri tapmaqdır. Mağazanın pulunu ödədikdən sonra məhsulun üzərinə qoyacağınız məbləğ da sərbəstsiniz. Məsələn, burdan Technotun t-shirtlərini hazırlayıb baha qiymətə izləyicilərimizə sata bilərik. Amma satmırıq. İkinci haqqında danışacağımız sayt patreon.com-dur. Yəqin ki, bir çox YouTube kanallarından bu barədə eşitmisiniz. Adətən bloqlar və YouTuberlar daimi patron axtarışına çıxırlar. Patron isə elə Patreon-da həmin bloqerə dəstək olan insanlara deyilir. Yəni siz əgər yaradıcı şəxsinizsə, müəyyən kontent istehsal edib özünüzə aylıq abunəlik qarşılığında dəstəkçi yığmaq istəyirsinizsə, patreon.com köməyinizə çatacaq. Bu saytda öz abunəlik səhifənizi yaratmaqla aylıq qiymətlər müəyyən edib abunəçi yığa bilərsiniz. Həmin abunəçilər sizə yaratdığınız məzmunlara görə aylıq ödəniş edəcəklər. İşlərimizi və bacarıqlarımızı satmaqda bizə kömək olan üçüncü sayt dünyaca məşhur Fiverr.com platformasıdır. Fiverr.com-da satıcı profili yaratmaqla bacarıqlarımızı bütün dünyaya sata bilərik. Məsələn, deyək ki, Azərbaycan, Rus, İngilis dillərində mətn səsləndirə bilirik. Sadəcə bu platformada satıcı olaraq qeydiyyatdan keçib bu bacarığımızı müəyyən qiymətə satışa qoyuruq. Bütün dünyadan olan alıcılar isə bizə pul ödəyərək səsimizdən istifadə edə bilirlər. Burada təkcə səs yox, dizayn, proqramlaşdırma, videografiya, şəkil çəkmə kimi yüzlərlə bacarıq və peşə satmaq mümkündür. Nömrə 4 Etsy.com. Bu platforma istifadəçilərinə öz əl işlərini bütün dünyada satmağa imkan yaradan sayt təqdim edir. Etsy.com-da satıcı olmaqla hazırladığınız əl işlərini bu sayt vasitəsilə bütün dünyadan əl işlərinə dəyər verən və hədiyyə axtaran insanlara sata bilərsiniz. Bu platforma üzərindən satış edən zaman unutmaq lazım deyil ki, siz məhsulu poçt vasitəsilə qarşı tərəfə göndərməli olacaqsınız. Bizə pul qazandıracaq ən rahat platformalardan 5-ci isə sözsüz ki TikTok-dur. TikTok istifadəçilərinə pul qazandırmaq üçün canlı yayım imkanı təklif edir. Siz bu platformada yayımlar edib canlı yayım duellərində iştirakla dəstəkçilərinizdən hədiyyələr toplaya bilərsiniz. Daha sonra bu hədiyyələri almazlara dəyişib yığılan pulları bank hesabına köçürmək mümkündür. Kanalımızda bununla bağlı detallı video yer alır. Keçid edib izləyə bilərsiniz. Əgər bu video sizə maraqlı oldusa, adı çəkilən saytlardan detallı məlumat videosu istəyirsinizsə, rəy bölməsində fikirlərinizi yazın və videonu dostlarınızla bölüşün. Kanalımıza abunə olmaq isə yaddan çıxmasın. Hey, sağda gördüyün bu videoda sənə maraqlı ola bilər. Məncə mütləq izləməlisən. Kanala abunə olmaq isə yaddan çıxmasın.